Duz insan bədəni üçün əvəzolunmaz qidalardan biridir və bədənin turşu əsas tarazlığını qoruyur, elektrolit tarazlığını təmin edir. Bundan başqa, süfrə duzu sidik meydana gəlməsini təmin edir. Sidik meydana gəlmədən maddələr mübadiləsinin təhlükəli olan son məhsulları çölə atıla bilməz. Duz eyni zamanda antiseptik, yəni mikrob öldürücüdür. Ancaq duzdan həddən artıq istifadə etmək çox təhlükəlidir. Əgər yüksək təzyiq probleminiz varsa və daha sağlam bir ömür sürmək istəyirsinizsə, ilk tövsiyəm duzdan istifadəni azaltmağınızdır. Bundan başqa, müəyyən dövr ərzində qəbul etdiyimiz duz infarkt və iflicə səbəb olur. Sağlam və yetkin bir şəxsin gün ərzində 2300 mg duz qəbul etməsi məsləhətdir. Ancaq təzyiq probleminiz varsa, bu miqdar gün ərzində ən çox 1500 mg olmalıdır. Yarım çay qaşığı süfrə duzu 1150 mg-a bərabərdir. Diqqət etməsək, bu həddi özümüz də fərqində olmadan keçə bilərik. Çünki qidalarımızla təsəvvür etdiyimizdən çox duz qəbul edirik. Duzu normaldan artıq istifadə etdiyimizi necə bilək? Bu videoda normaldan artıq duz istifadə etdiyimizi göstərən əlamətlərdən danışmışam. Amma əvvəlcə... Əgər az miqdarda yeməkdən sonra belə köp olursunuzsa, artıq duz qəbul etmiş ola bilərsiniz. Çünki duz bədəndəki suyu bir maqnit kimi özünə çəkir və bədəndə su yığılmasına səbəb olur. Bu səbəbdən duzlu yemək yedikdən dərhal sonra xüsusilə əl, ayaq və qarın nahiyəsində şişkinlik əmələ gəlir. Duzun tərkibindəki natrium bədəndəki mayenin normallaşmasında önəmli rola malikdir. Natrium mayeni hüceyrələr daxilində qalmasını təmin edir. Əgər susuzsunuzsa, bədəniniz sizə natriuma ehtiyacı olduğunu işarə edir. Yəni, susuzladığınızı hiss edirsiniz. Bu zaman o həddə qədər su içməlisiniz ki, sabaha gün baş və mədə ağrınız olmasın. Həddən artıq duzlu yemək beynin fəaliyyətinə də təsir edir. Bu zaman natrium beyin damarlarınızın genişlənməsinə səbəb olur. Bu isə baş ağrısı ilə müşahidə olunur. Sağlamlığınıza zərər ilə yanaşı, çox duzlu yemək dildəki dad bilmə hissinizi də zəiflədir. Yəni, bir müddət sonra yediklərinizin əvvəlki ləzzəti ala bilmirsiniz. Əgər süfrə arxasında hamından çox, siz yeməklərinizə duz əlavə edirsinizsə, diqqətli olmağınızda fayda var. Çünki dad bilmə hissiniz zəiflədiyindən daha çox duzdan istifadə etmək ehtiyacınız yaranacaq. Həddən çox duzdan istifadə etmə mədə göynəməsinə səbəb olur. Duzdan çox istifadə etmə həmçinin qasritə, müəyyən müddətdən sonra isə mədə xorasının yaranmasına gətirib çıxarır. Əgər mədənizə tez-tez göynəmə baş verirsə, buna səbəb duz ola bilər. Bu videoda çatdıracaqlarımız bu qədər. Ancaq hər kəs qidalanmasını diqqəti artıraraq duz istifadəsinin qarşısını ala bilər. Əgər deyirsinizsə ki, duzlu yemək öyrəşmişəm, narahat olmağa dəyməz. Bu vərdişinizi 6-7 həftə arasında aradan qaldırmaq mümkündür. Videonu bəyəndinizsə, bəyən düyməsini basmağı və fikirlərinizi rəydə qeyd etməyi unutmayın.